Salam, Kanal 13-ün gündəlik xəbərlərini izləyirsiniz. İlk öncə günün əsas xəbərlərini diqqətinizə çatdıraq. Nazirlər Kabineti Azərbaycan Respublikasının xarici iqtisadi fəaliyyətin mal nomenklaturası, idxal gömrük rüsumlarının dərəcələri və ixrac gömrük rüsumlarının dərəcələrində dəyişikliklər edib. Amerika Birləşmiş Ştatlarının Dan Bilzerian adlı vətəndaşının Azərbaycanın işğal olunmuş ərazilərinə qanunsuz səfəri, bu səfər əsnasında odlu silahlardan istifadə etməsi və digər qanuna zidd əməlləri ilə əlaqədar Amerika Birləşmiş Ştatları səfirliyinin müvəqqəti işlər vəkili Xarici İşlər Nazirliyinə çağrılıb. Bugün səhər Mənzil İnşaatı Dövlət Agentliyi tərəfindən Yasamal Yaşayış Kompleksində mənzillər güzəşlə təkrar satışa çıxarılarkən sistemdə problem yaranıb. Gömrük dərəcəsində dəyişikliklər edilib. Bəzi mallar 15 dollardan 30 dollara qədər qalxıb, artıq bazarlarda kartofun qiymətində bahalaşma müşahidə olunur. Nazirlər Kabineti Azərbaycan Respublikasının xarici iqtisadi fəaliyyətin mal nomenklaturası, idxal gömrük rüsumlarının dərəcələri və ixrac gömrük rüsumlarının dərəcələrində dəyişikliklər edib. Dəyişikliklərə görə sözü gedən sənəddə 0701-90500 və 0701-90900 alt yarım mövqeyinə aid sətirlərinin tarif dərəcəsi sütununda 15 rəqəmi 30 rəqəmi ilə əvəz edilib. Qeyd edək ki, bu dəyişiklik təzə, yanvarın 1-dən iyunun 30-una dək və digər mal nomenklaturası üzrə idxala şamil olunur ki, burada kartof və digər məhsullar nəzərdə tutulur. Qərardan sonra xaricdən gətirilən kartofun bahalaşacağı gözlənilir. İqtisadçı ekspert Natiq Cəfərli isə kanalın üçün suallarına cavab verib, o bahalaşma haqqında danışıb. Əslində, gömrük rüsumlarının artırılmasının məqsədi formal olaraq ondan ibarətdir ki, yerli istehsalçılara müəyyən dərəcədə dəstək olsun. Yəni, yerli istehsalçılar daha rahat şəkildə öz bazarda öz məhsullarını sata bilsinlər. Məntiqi bundan ibarətdir. Amma problem ondan ibarətdir ki, hökumətin rəsmi qurumları bugünə qədər hesablamayıblar ki, Azərbaycanda nə qədər kartof istehsal olunur və bu daxili tələbatı tam ödəməyə qadirdir, yoxsa yox. Onsuz da Azərbaycanda daxili tələbatı ödənilən həcmdə kartof istehsal olunmur. Mən xaricdən, əsasən də Türkiyə və İrandan gətirilən kartof bazarlarda heç olmasa müəyyən dəngənin yaranmasına, qiymət artımının, qiymətlərin sürətlə artmamasına kömək edir. Yəni, bu köməkçi faktorlardan biridir. Və indi birdən-birə rüsumların iki dəfə artırılması, yəni qiymətə də təqribən 10-15% təsir göstərəcək. Yəni, qiymətli xaricdən gətirilən məhsulların qiyməti artacaq. Və yerli istehsalının da yetərincə olmaması, yerli istehsalçıları da xaricdən gətirilən məhsulların ardınca qiymət artımına getməyə sövq edəcək. Yəni, ucuzan yenə Azərbaycan vətəndaşı olacaq, sadə alıcı olacaq. Bir seçim imkanları məhdudlaşacaq, xaricdən gətirilən məhsulların alması daha bahalı hala gələcək. Həm də yerli istehsalçılar da həmin məsələdən, yəni gömrük rüsumlarının artmasından istifadə edərək artırmağa çalışacaqlar. Yəni, bu, ona görə də doğru yol deyil və bunun səhv yol olduğunu biz iki il yarım təqribən bundan öncə Azərbaycan hökuməti xaricdən gətirilən toyuq ətinə və yumurtaya da gömrük rüsumlarını artırmışdı və elan etmişdi ki, bu yerli istehsalçıları dəstəkləmək üçün edilir. Amma nəticə itibarilə ona gətirdi, çıxartdı ki, nə yerli istehsalçıların istehsal həcmi sürətlə artdı, bazarda bir ciddi bolluğa biz rast gəlmədik. Əksinə, bəzi hallarda zaman-zaman yumurtanın qiymətinin kəskin artdığının şahidi oldu. Toyuq ətinin qiyməti də bahalaşdı və yerli istehsalçılar da həmin qərardan istifadə edərək öz istehsal etdiyi məhsulların qiymətini qaldırdı və Azərbaycan əhalisi, vətəndaşlar daha baha məhsul almağa məcbur oldular. İndi bu qərarın da nəticə itibarilə ona gətirib çıxardacaq. O zaman bu qərarın anlamı və məntiqi olardı ki, kütləvi və böyük həcmdə yerli istehsal olardı. Yerli istehsalın realizə olunmasında problemlər yaşanardı və xaricdən gətirilən məhsulların dağlaşdıraraq yerli istehsalçının daha tez və daha ucuz məhsulunu bazara çıxarıb satmağına yardımcı olmaq olardı. Amma dediyim kimi, Azərbaycanda kartof istehsalında kəskin artım müşahidə olunmur. Müşahidə olunmursa, kəskin artım yoxdursa, deməli, bir müddət sonra yerli istehsalçıların da qiymət artımına gedəcəyinin şahidi olacaq. Amerikalı diplomat Azərbaycanın Xarici İşlər Nazirliyinə çağırıldı. Rəsmi Bakı ABŞ-a nota verir.
Amerika Birləşmiş Ştatlarının Dan Bilzerian adlı vətəndaşının Azərbaycanın işğal olunmuş ərazilərinə qanunsuz səfəri, bu səfər əsnasında odlu silahlardan istifadə etməsi və digər qanuna zidd əməlləri ilə əlaqədar Amerika Birləşmiş Ştatları səfirliyinin müvəqqəti işlər vəkili Xarici İşlər Nazirliyinə çağrılıb və Azərbaycan Respublikası Xarici İşlər Nazirliyinin Amerika Birləşmiş Ştatları Dövlət Departamentinə ünvanlanan notası təqdim olunub. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Hikmət Hacıyev bildirib. Qeyd edilib ki, görüş əsnasında Dan Bilzerian adlı birisinin Azərbaycan Respublikasının dövlət sərhədi haqqında qanunu və miqrasiya məcəlləsini pozaraq müvafiq sənədlər təqdim etmədən və ölkəmizin müvafiq qurumları tərəfindən müəyyən edilməyən sərhəd keçid məntəqələrindən kənar Ermənistan ərazisindən Azərbaycanın işğal olunmuş ərazilərinə səfər etdiyi, Xankəndi şəhəri və işğal olunmuş digər ərazilərdə olarkən qondarma rejimi təşviq etdiyi, qanunsuz yolla odlu silahlar əldə etdiyi və nümayişkarcasına və təxribatçı məqsədlərlə bu silahlardan Azərbaycan silahlı qüvvələrinin mövqeyinə atəş açdığı diqqətə çatdırılıb. Həmçinin Amerika Birləşmiş Ştatları vətəndaşı olan bu şəxsin kameralar qarşısında tərbiyəsiz və nadan açıqlamalarının Azərbaycan xalqının ləyaqətinə və mənəvi dəyərlərinə toxunduğu diqqətə çatdırılıb və onun bu kimi əməllərinin Azərbaycan və Amerika Birləşmiş Ştatları arasında olan dostluq əlaqələrinin ruhuna zidd olduğu diqqətə çatdırılıb. Onun bu kimi qanunsuz əməlləri ilə əlaqədar Azərbaycan Respublikasının Baş Prokurorluğu tərəfindən cinayət işinin açıldığı və məsuliyyətə cəlb edilməsi üçün zəruri tədbirlərin görüldüyü vurğulanıb. Növbəti xəbərimiz də elə Amerika ilə bağlıdır. ABŞ Dövlət Departamentinin nümayəndələri Bakıya gələcək. Azərbaycanın İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin tərəfdaşlığı ilə Beynəlxalq Anlaşma üçün İşgüzar Şura Bakıda rəqabət qabiliyyətlilik məsələləri üzrə forum təşkil edəcək. Bu barədə Az Export portalının rəhbəri Zaur Qardaşov deyib. Onun sözlərinə görə, sentyabrın 6-7-sində keçiriləcək forma Amerika Birləşmiş Ştatlarından təqribən 20 şirkətin qatılacağı gözlənilir. Birləşmiş Ştatların nümayəndə heyətində Dövlət Departamentinin İqtisadi məsələlər üzrə nümayəndələr də daxil olacaq. Amerika Birləşmiş Ştatları şirkətləri Azərbaycan iqtisadiyyatının müxtəlif sektorlarına investisiya yatırmaqda maraqlıdırlar. Bu məsələ Amerika Birləşmiş Ştatları nümayəndələri ilə Azərbaycanın müxtəlif dövlət qurumlarının təmsilçiləri arasında müzakirələrin mövzusu olacaq. Zaur Qardaşov vurğulayıb ki, bu təşkilat Birləşmiş Ştatların sabiq prezidenti David Eisenhower tərəfindən təsis edilib və əsas məqsədi Amerika Birləşmiş Ştatları şirkətlərinin xarici bazarlarda fəaliyyətinin genişləndirilməsidir. Kanunçu olaraq ölkədə baş verən hadisələri sizlərə vaxtında və operativ olaraq çatdırırıq. Siz də hadisələrdən vaxtında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olmaq, abunə olduqdan sonra bildiriş butonunu açmaq unutmayın. Güzəşli mənzil satışı sistemində yenə çökmələr baş verib, problemlərin həll edildiyi deyilsə də elektron qaydada mənzil seçimi başlayan kimi sistem bu dəfə də çöküb. Məlum olduğu kimi, bugün səhər Mənzil İnşaatı Dövlət Agentliyi tərəfindən Yasamal Yaşayış Kompleksində mənzillər güzəşlə təkrar satışa çıxarılarkən sistemdə problem yaranıb. Elektron qaydalarla mənzil seçimi başlayan kimi, sistem ötən dəfə olduğu kimi yenidən donub. Bu da vətəndaşlara mənzil seçmə imkanı verməyib. Buna görə də Mənzil İnşaatı Dövlət Agentliyi vətəndaşlara müraciət edib. Müraciətdə mənzil seçimi prosesinin dayandırıldığı, prosesin bugün saat 15:00-dan etibarən aktivləşdiriləcəyi bildirilib. Bir müddət əvvəl Mənzil İnşaatı Dövlət Agentliyi vətəndaşlara müraciət edərək güzəşli mənzil sistemində elektron kabinetlərə girişin artıq aktivləşdirildiyini və saat 15:00-dan etibarən satışın başlanılacağını bildirib. Mənzil İnşaatı Dövlət Agentliyi elektron kabinetinizə girişlə əlaqədar yaranan problemlərlə bağlı 108 çağrı mərkəzinə müraciət etməyi xahiş edir deyə müraciətdə qeyd olunub. Ancaq müraciət edən vətəndaşlar problemin həll olunmadığını, sistemə daxil ola bilmədiklərini qeyd ediblər. Ancaq müraciət edən vətəndaşlar problemin həll olunmadığını, sistemə daxil ola bilmədiklərini qeyd ediblər. Görünür, sistemin işini tam şəkildə bərpa etmək mümkün olmayıb. Bu isə sosial evlərə ehtiyacı olan xeyli sayda vətəndaşın hüquqlarının pozulmasına səbəb olur. Angela Merkel Azərbaycana gələn zaman bir neçə vətəndaş cəmiyyətinin üzvləri ilə görüşdü. Onlardan biri də Humanitar Tədqiqatlar İctimai Birliyinin sədri Əvəz Həsənov oldu. Kanunçu Merkelin Azərbaycandakı səfəri ilə bağlı olan suallarına Əvəz Həsənov Qərbin Azərbaycanda Qarabağ məsələlərindən çox insan haqları məsələlərinin üzərində dayandığını deyib. İzləyək. Xanım kanslerin Bakıya səfəri müddətində əsasən
Vətəndaş cəmiyyətinin müxtəlif sferasında çalışan insanları dəvət eləmişdilər. Yəni, görüşdə 5 nəfər adam iştirak edirdi, 5 vətəndaş cəmiyyətinin nümayəndəsi iştirak edirdi. Burada deməli, insan hüquqları mövzusu ilə məşğul olan korrupsiya və şəffaflıq problemi ilə məşğul olan bunlarla vətəndaş cəmiyyətinin nümayəndəsi vardı. Qadın hüquqları və necə də gənclərin sülh yaratma prosesi və bu siyasi proseslərlə iştirakını və eyni zamanda Dağlıq Qarabağ mövzusu ilə məşğul olan ekspert kimi yəni mənə dəvət eləmişdilər həmin görüşə. Yenə də qeyd edeyim ki, yəni görüşdə hər bir iştirak edən şəxsin profilinə uyğun məsələlər müzakirə olundu. Yəni görüşdə jurnalistlərin, vəkillərin, siyasi məsələlər üzrə həbs olunan insanların, gənc fəalların, eləcə də demək olar ki, mülki işlər üzrə də hətta məhkəmə proseslərində haqqı pozulan insanların məsələləri Merkelin diqqətinə çatdırıldı. Eləcə deməli, siyasi fəaliyyətlə məşğul olan gənclərin qarşısında duran problemlər, onların hansı ehtiyacları və hansı demək olar ki, problemləri olduğu nəzərə çatdırılırdı. Ölkədə korrupsiyanın demək olar ki, səviyyəsi, korrupsiyanın Azərbaycanın iqtisadi inkişafına gətirdiyi ziyanlar barəsində söhbət açıldı. Azərbaycanda qadınların dövlət strukturlarında təmsil olunmasının faizi barəsində məlumat verildi və eləcə də gənclərin bu son zamanlar regional proyektlərə və sülh yaratma proyektlərində iştirakına toxunuldu. Eyni zamanda mən tərəfdən də Dağlıq Qarabağ məsələsi ilə bağlı həm Azərbaycanda baş verən son insi proseslər, həm Azərbaycanda ümumiyyətcə Avropa Birliyi və Avropa ölkələrindən, xüsusən ATƏT-in Minsk qrupundan gözləntiləri və eləcə də Avropa Birliyi ilə inteqrasiyadan gözləntilər və danışıqlar prosesində yeni tendensiyaları ki, baş verir, yeni vasitələrdən istifadə olunur, bu barədə demək ki, məlumat verildi. Əməkdaşımız Elçin Rəhəmzadənin təqdimatında verilişin tam hissəsinə bir neçə saat sonra baxa bilərsiniz. Bizim isə bugünə çatdıracaqlarımız bu qədər. Sabah eyni saatda, eyni vaxtda görüşmək ümidi ilə sağ olun, salamat qalın.